Avtomobilə baxış keçirildi, içərisindən narkotik vasitə olan heroin aşkarlandı. Aldıqları narkotik vasitəni satmaq üçün Sumqayıta gətirsələr də, amma bu istəklərinə nail ola bilmədilər. Daxil olmuş məlumat əsasında Sumqayıt şəhər polis idarəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində Lənkəran rayon sakini İsmət Babayevin idarə etdiyi minik avtomobili xüsusi nəzarət qaydasında Sumqayıt şəhəri ərazisində saxlanılıb. Onun avtomobilində olan Masallı rayon sakini İltimas Əliyevin üzərinə baxış keçirilən zaman selofan torbaya bükülmüş içərisində 1 kilogram 100 gram çəkidə narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Araşdırma zamanı İltimas Əliyevin həmin narkotik vasitəni Masallı rayonu ərazisində Hacı adlı İran vətəndaşından aldığı və İsmət Babayevlə birlikdə satmaq məqsədi ilə Sumqayıt şəhərinə gətirdiyi müəyyən edilib. Daha dəqiq bu iki şəxs İranlı ilə əlaqə yaratdıqdan sonra icariyə maşın götürərək ikisi bir yerdə Masallı rayonuna gediblər. Orada təyin olunan yerdə heroini götürdükdən sonra həmin heroinin bir hissəsini şəxsiyyəti məlum olmayan şəxsə veriblər. Qalan hissəsini isə satmaq üçün Sumqayıta gətiriblər. Masallıda mənim işim var. Narkotikdə. Mən də bilirdim nə iş oldu. Dedim, onu Bakıya satdırmaq lazımdır. Mən də çıxdım, getdim, rayondan götürdüm onu. Götürdüm, gəldim, Bakıya satdım. Telefon nömrəsi verdim mənə, mən də zəng vurdum. O adam dedi ki, gəl Sumqayıta. Dostum zəng elədi, gəldi Ökbatan qurğuna. Gəldim Ökbatan qurğundan, görüşdüm ondan. Dedim, də Sumqayıta gedib gəlmək lazımdır. Pul var, 1000 manat pul var, gedib onu götürək, qaytaq. Geri gələndə də gördüm ki, bunu yandığı yerdə başqa maşınlar dayanıb. Başqa maşınlar dayanıb, mən də verdim qabaqda dayandım. Faktla bağlı Sumqayıt şəhər polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb araşdırmalar davam etdirilir. Hürü Əliyev, Vaspoys.